Yatında mı? Ya da düştün yine sen. Ele bildim dünyaya yeniden gelmişsin. Ya da düştün. Ya da düştün. Ya da düştü ilk nəğmen, görüşüne geldim ben. İşittim dilinden, gördüm gözünden, tuttum elinden. Budu, yine efirdesen. Yine efirde. Salam hər vaxtınız, xeyir əziz dinləyicilərimiz. Efir bələdçiləriniz mən Günay Novruz və o Emin Sabitoğludur. Musiqinin ən geniş yayılmış sahəsi mahnıdır. Mahnı yazmağı çox sevirəm. Dəyərli dinləyicilərimiz, Emin Sabitoğlu haqqında danışmağa başlayanda mövzuların içində sanki söz adamı özünü dəryada üzürmüş kimi hiss edir. Sənətkarın böyüklüyü də adamı elə bihuş etməsindədir. Amma mən bu verilişimizə onun vətənpərvərlik mövzusunda mahnıları ilə başlamaq istəyirəm. Çünki o özü də bəstəkarlığa elə marş yazmaqla başlayıb. Yadımdadır, o heyf burada piyano olmadığı üçün mən onu çalardım da. Balaca bir musiqi parçasıydı. 9 yaşım vardı mən o marşı bəstələyəndə. Emin Sabitoğlu yazıcı Sabit Rəhmanın oğlu idi. Emin Mahmudov idi, amma xalqımız onu Sabitoğlu olaraq tanıdı. Demək, bunu çox dinləyicilər bilmir. Sabit Rəhman yazıcılıqdan başqa, o gözəl də piyano çalırdı. Vəfat edən adamı qaytarmaq olmur. Heyf ki, onun üçün mən bir onun xatirəsinə belə qərara gəldim ki, Emin Sabitoğlu. Onun yaradıcılığı düşündürür, rahatlıq gətirir və bir də ruhlandırır. Mənə elə gəlir ki, Emin Sabitoğlu elə buna görə hələ də yaşayır, sevilir və bizim qəlbimizdədir. Düşünüb, özünlə danışırsan, sual verib, sualına özlüyündə cavab tapırsan və ayağa qalxıb, bu mənəm deyərək addım atırsan. Boz çanta, yüzü hoş siper Geldi əzgərliyə sıravi əhmər İlk günlər hissədə qazandı hörmən İlk günlər tanındı sıravi əhmər Dolur dostlarından dolur geri Qorxmur görəndə çətinlikləri Dolur dostlarından dolur geri Bəli, bayaqdan danışdığım sözlərimə bariz nümunədir bu mahnı. İnsanı ruhlandırır və ayağa qaldırır. Görəsən bu mahnının qəhrəmanı kimdir? Əhməd kimdir axı? Alayda hamının fəxridir Əhməd Əskəri xidmətlə fəxridir Əhməd Komandir əmridir sıraya düzlən Hamıdan birinci Əhməddir gələn Çox fikirləşdi, axırda tapdıq bir dənə Azərbaycan üçün belə bir ad, Əhməd adı Azərbaycanda çox məşhurdur, bizim sıravər və bu Əhməd konkret bir adam deyil, yəni bizim balalarımız və görürsünüz ki, bu gün də belə çıxdı ki, ondan sonra 85-ci ildə əlbəttə heç bir bu indiki müharibənin iyi qoxusu gəlmirdi. Bunu sonra məlum oldu ki, düzdür, ermənilər buna hazırlaşırdılar, nə bilim, öncədən bunlar plan çəkmişdilər filan deyil. Dəyərli dinləyicilərimiz, Emin Sabitoğlu həm də elə bəstəkardır ki, bu gün də onun mahnıları yenidən həyata gəlir. Hərdən mənə elə gəlir ki, onun bəstəkarlığı önündə sözlər acizdir. O istənilən sözü mahnıya gətirə bilib və gətirir də. Misal üçün Çinarə Məlikzadə deyir ki, Emin Sabitoğlu mənim ən sevdiyim bəstəkarlardan biridir. Onun bəstələrini uşaqlıqdan sevərək dinləmişəm, oxumuşam. Demək olar ki, Öz repertuarımda ən sevərək oxuduğum İfa onun Dədə Qorqud filmindən Beyrək mahnısı olub. Hər zaman o bəstəni ifa etməyi arzulamışam.
Sadəcə olaraq sözləri kişi tərəfindən qadına ünvanlandığına görə düşündüm mən Azərbaycana aid şeir tapıb onu ilə təqdim edə bilərəm. Vətənə aid şeirlər araşdırdım. Qarşıma Sədaqət Əhmədovanın Azərbaycan adlı şeiri çıxdı. Elə ilk şeiri oxuyanda çox təsirləndim və daha sonra bəstənin üstünə oxuyub yoxladım, nəticə uğurlu alındı. İnsanlar tərəfindən çox sevildi, dinlənildi. Əslində, mən Azərbaycanı haradasa 2016-17, belə 18 bu illərdə ifa etmişdim. Amma müharibə ərəfəsində daha çox məşhurlaşıb sevilməyə başladı. Hətta dərsliklərdə belə uşaqlara o bəstəni oxutdururlar. Nə mutlu mənə ki, Azərbaycanıma aid ifa elədiyim mahnı hər kəs tərəfindən sevilir və dillər əzbəridir. Odur eyli, odur nəfəsli Emin Sabitoğlu bir çox filmlərimizə və tamaşalarımıza da mahnılar yazıb. Onun musiqilərində biz Avropa musiqisinin çalarlarını da görürük, amma ruhumuzu qidalandırır. Mən sizə sual vermək istəyirəm, Emin müəllim. Niyə milli musiqi deyil, daha çox dünya musiqisinə yönəldi sizin yaradıcılığınız, dəstək xəttiniz, yolunuz? Ruhən, əlbəttə, xalq musiqisi məni böyük qida veribdi. Amma o ki, qaldı ki, o Avropaya üsulu ilə yazmaq demək, texnikasına. Bunu əlbəttə mənim unudulmaz müəllimim, birinci növbədə onun adını çəkirəm. Ümumiyyətlə, Azərbaycan millətinin, Azərbaycan xalqının unudulmaz sənətkarı Qara Qarayev olub. Sonra belə oldu, vəziyyət belə gətirdi ki, mən Qara Qarayevin sinifində 3 il oxuyandan sonra köçdüm Moskvada oxumağa, Moskva Dövlət Konservatoriyasına. Bir payız axşam, iki qəddir oldu, buluqlar dağıldı, deryalar duruldu, nəğmələr pıçıldadı, yer mənə, göy mənə, sevdəmək həya, sirrini ver mənə, dayan. Sizə bu mahnının əslini təqdim edəcəm, dəyərli dinləyicilərimiz. Bu mahnı tamaşa üçün yazılıbmış. Dayan, dayan dedim, dayan. Dayan, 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 zaman dayan. Dayan, dayan dedim, dayan. Ayrılık olmasın ama, ayrılık olmasın. Mirzə Babayevin təqdimatında eşitdiniz mahnını və tamaşa üçün yazılışını da eşitdiniz. Flora Kərimova da bu mahnını oxuyub və Emin mənə iki mahnı verdi. Deyirsən sevmirəm, sevgi əzizdir. Mənim də qəlbim var, məhəbbətim var. Mənə əziz olan, sənə əzizdir. Onu obirsi mahnı ilə dayan, dayan dedim də çaşdırdım. Obirsi mahnını başladım oxumağa. Bir də gördüm, Emin səhnənin pərdəsindən yapışıb, tuta-tuta ki, şapqırlamasın yerə, sürüşə düşür. Baxdım belə, dayan, Emin sürüşəndə indi bir qışqırıram. Dayan, dayan dedim, dayan. Dayan, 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 zaman dayan. Hicran olmasın ama, hicran olmasın. Değerli dinleyicilerimiz, Emin Sabitoğlu hakkında danıştıkça danışmaq, mahnılarını sizə təqdim etdikcə etmək olar. Mən verilişimiz başlayanda dedim ki, onu yaşadan nüanslardan biri də düşündürücülüyüdür. Biz verilişimiz çərçivəsində onu sizə xatırladırıq və istəyirik ki, siz onun haqqında düşünəsiniz. Çünki o hələ bizə, evimizə, qəlbimizə və efirimizə çox gələcək. Yəqin ki, onun mən sizə gələcəm mahnısını da artıq xatırladınız. Uşaq idim, evimizdə həkim, şair Paşa Qəlbinurun kitabı var idi. Nədənsə o kitabda ilk oxuduğum şeir Paşa müəllimin həyat yoldaşına yazdığı mən sizə gələcəm şeiri olmuşdu. Mən
size geleceğim, bir gün geleceğim. Sonralar isə Emin Sabitoğlu musiqisi kimi də sevdim bu mahnını. Paşa müəllim deyir ki, bir dəfə o rəhmətli anasını gətirmişdi mənim yanıma. Mən onun otaqda gözlərini müayinə edirdim, biometroskopda baxırdım. O da masanın üstündə olan şeir kitabımı vərəqləyib, nəsə əli ilə, barmaqları ilə masaya belə vura-vura, nəsə belə pəstdən nəsə oxuyurdu. O, mən müayinə bitəndən sonra mənə dedi ki, bu mahnının, mən sizə gələcəm şeirinə yazılan mahnının artıq demək olar ki, 80% hazırdır. Mən bunu gedib İstanbulda yazdıracam və bu mahnını çox-çox insanlar sevəcəklər. Mən sizə gələcəm yağmurlu gündə, üzündə, gözündə, kibrindənəm. Mən sizə gələcəm, bir gün gələcəm. Bir qərib yuxudun dumanı kimi. Bu mahnı yazılandan sonra Xədicə xanımın təkrarsız ifası ilə səslənəndən sonra gördüm ki, Emin müəllim düz deyirmiş, yəni bu günləri görürmüş. Onun yaradıcılığı mənim üçün ümmandır və Emin Sabitoğlu qədər sevdiyim ikinci bəstəkar yoxdur. Düşünürəm ki, mən danışdıqca siz də başınızı yerləyir və deyirsiniz ki, Emin Sabitoğlu bizim də sevimlimizdir. Allah böyük sənətkara rəhmət etsin deyib, sizə yaradıcılığının son illərində yazdığı Şükriyə mahnısını təqdim etmək istəyirəm. Əslində, mən bu mahnıya sadəcə mahnı deyəndə özümü qınıyıram, dəyərli dinləyicilərimiz. Bu bir əsərdir ki, sənətkar sanki öz ömrünə şükür edib həmin əsərlə. Bir bağa, bahçaya girmərəm sənsiz. Şükriyə talim, şükür Xudaya. Gördüyüm doğru mu, yoksa bir röya? Dolu böreğime bu tatlı hülya. Yaşayabilmerem bir kere sensiz. Şükriye talim, şükür Hudaya. Gördüğüm doğru mu, yoksa bir röya? Əhməd Cavadın sözləridir. Həyat yoldaşı Şükriyə xanıma yazıb. Səninlə gəzərəm, elidən eləmən. Bataram, çıxaram, selidən siləmən. Düşərəm ağza, dildən diləmən. Yaşaya bilmərəm. Verilişimizi onun vətənpərvərlik mahnıları ilə başladıq. Bugün də xalqımızı ruhlandıran daha bir mahnısı var sənətkarın. Can, can, can Azərbaycan. Can Azərbaycan. Beləcə gəlib daha bir verilişimizin son dəqiqələrinə çatdıq. Gələn həftə ilə bugün bu saatlarda biz yenə də efirdə olacağıq. Efir bələdçiləriniz səsi, sözü, sənəti ilə yaddaşımızda daim qalacaq. Emin Sabitoğlu və mən Günay Novruzu idi. Sağ olun, salamat qalın. Azərbaycan radiosunu isə dinləməyə davam edin. Davam edin ki, keçmişinizi biləsiniz, gələcəyinizə kör-körənə addım atmayasınız. Bulaqların şərbət dadlıdır, arzularımız ələ daldadır. Arzularımız ələ daldadır. Təbrizin gözü, gözü yoldadır. Təbrizin gözü, gözü yoldadır. Ay gözüm canım, hey! Azərbaycanım. Ay gözüm canım, Azərbaycanım. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Can, can, can Azərbaycan. Can, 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 Azərbaycan.